Sistemin interfeysi əsas 3 sərlə bərabərdir. Sol menyu paneli, üst qısa keçidlər paneli və orta əməliyyatlar hissəsi. Sol tərəfdə işləmə məntiqi bütün menyular üçün demək olar eynidir. Əgər hər hansı bir bölmənin altına yeni məlumat əlavə etmək istəyirsinizsə, o zaman altından yeni əmilməsi seçilir. Əgər daha əvvəl daxil etdiyiniz məlumatlar üzərində işləmək istəyirsinizsə, siyahıdan həmin məlumat tapılır və üzərindən müvafiq əməliyyatlar aparılır. Xarfora paneldə sol tərəfdən da təstəs istifadə olunan əməliyyatlarə qısa keçidlər qoyulmuşdur. Özərinə mausla gəldikdə adı əks oldu. Üst panelin sağ küncündə açılan daha bir menyu var. Burada da əlavə məlumatlar yerləşdirilib. Və üst paneldə yökün olaraq bildirişlər göstərilir. Bu bildirişlər vasitəsilə sizlərə proqram barədə yeni məlumatlar çatdırılır. Orta hissə isə gördüyünüz kimi əməliyyat hissəsidir. Əlavə olaraq sistem web interface olduğu üçün eyni vaxtda bir neçə tabda, ayrı-ayrı səhifələrdə iş görə bilərsiniz. Məsələn, əgər siz olduğunuz səhifədəki işi saxlamamadan başqa bir səhifədə, başqa bir hissə ilə işləmək istəyirsinizsə, bu dəfə bir başa klik əvəzinə sadəcə mausunuzun sağ kliki ilə yeni tabda həmin səhifəni açın. İşinizi orada davam eləyin, sonra qayıdın əvvəlki səhifəyə.